Gecenin ilk görüşünde ağır çəki dərəcəsində Samir Mirzəli ilə Elnur Məmmədov qarşılaşıb. Elnur Məmmədov ikinci raundda texniki nokautla qalib gəlib. 61 kilogram çəki dərəcəsi üzrə ilk peşəkar döyüşünə çıxan Tayfur Əliyev Sərxan Əhmədovu 4 raund sonunda yekdil qərarla məğlub edib. Yarış Karapapak Fight Club Promotion, MCM Fight Promotion və TAG Promotion'ın təşkilatçılığı ilə keçirilib. Təşkilatı rəhbərlər jurnalistlərin suallarına cavablandırıblar. Bu boks gecəsi zəfər gününə həsr olunub. Artıq bu bizdə ənənə hal alır. Üçüncü peşəkar boks gecəsidir ki, zəfər gününə həsr olunub və keçirdirik. Və əsas da məqsədimiz nədir? Azərbaycanda peşəkar boksun inkişafına nail olmaqdır. Çünki bilirsiniz ki, bugünləri bütün dünyada peşəkar boks çox yüksək səviyyədə inkişaf edib. Azərbaycanda da talantlı idmançılar var. Sadəcə olaraq bunlara daha geniş arenalar tanıma, daha çox idman yarışları təşkil etmək ki, təcrübə qazansınlar və eyni zamanda da ölkə xaricindən kənarda Azərbaycanı yüksək səviyyədə təmsil edəsin. Çünki peşəkar boks elədir ki, burada əsas, belə deyək, təcrübədir. Yəni idmançılar nə qədər çox yarışlarda iştirak edərlərsə, bir o qədər də peşəkar ringlərdə yüksək nəticə göstərərlər. Mən qeyd etmək istəyirəm ki, artıq bu illəri peşəkar boks federasiyasının dəstəyi ilə 13-cü peşəkar boks gecəsi keçirilir və 3-cü dünya kəməri, 3-cü kəmər döyüşü keçirilir. Gedişat onu göstərir ki, yəni başlayırlar həm sevməyə, həm də gənc boksçular da, həvəskar boksda alınmayan kariyerlarda gəlirlər, peşəkar boksda qüvvələrini sınayırlar və gələcəkdə də əlbəttə ki, bu idman növündə vəsait də qazana bilirlər. Gecənin əsas döyüşündə 79,3 kilogram çəki dərəcəsində Ayxan İsmailov və Türkiyəli Hasan Kubilay Alcu qarşılaşıb. 12 raundluq döyüşün 5-ci raundunda zədə alan Ayxan İsmailov dünya kəməri uğrunda döyüşdən məğlubiyyətlə ayrılıb.